Salam, hər vaxtınız xeyir, dəyərli müştərilərimiz. Düşmə bir variant, həqiqətən də jackpot demək olar. 3 otaqlı, tam təmirli, sayğaclar da qaydasında. Evimizin həyətyanı sahəsinə 2 maşın rahatlıqla daxil ola bilir. Həyətyanı sahəsinin tam daşına qədər düzülüb. Artıq 7-8 daş kürsüdən ibarətdir. Podvalda rahat hərəkət eləmək olar. 4 bir tərəfdən də qoşadaşdan inşa olunub. Qapısı da birbaşa öz məhəlləsinə baxır. Çölün, məhəllənin hətta tasovka rənginə qədər vurulub. Binə qəsəbəsi Məxməri çay evinə yaxın bir ərazidə keçid edəyimizin daxili ilə də tanış olaq. Evin ön tərəfi terasdır, üstü də örtülüdür. Koridor sistemi ilə ibarətdir. Sağda evimizin geniş bir dənə qonaq otağı. Qiymət bir daha qeyd edirəm. 56 min manata super bir qiymətli, 3 otaqlılar içində hal-hazırda bazar qiymətinin əla bir qiyməti. Kombi xətlər də çəkilib. Mətbəx hissəsidir və burada da 2 dənə geniş yataq otağımız. Həqiqətən də ölçülər də normaldır, balaca deyil. Bir dənə detski yatağı budur. 3-ün 350 və yaxud 380 falan olar. Sanitar qovşağımız da təmirlidir, aksesuarlar yoxdur. Qiymətdə razılaşsaq, aksesuarlar da qoyular. 56 min. Real olsa danışarıq. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var.